Mən burnumla bağlı müəyyən bir problemlərə görə, estetik görünüş baxımından, nəfəs alma problemlərimə görə uzun zamandır ki, doktor axtardım burun estetiklə bağlı. Yaxınlarımın məsləhəti ilə doktor Firuzun tapdım, belə deyim, müayinədən də keçdim və danışıq zamanı çox xoş bir situasiya yarandı ki, yəni razı qaldım da, o daveryanı mənə verdi. Əməliyyat sonrası da çox-çox razıyam həqiqətən. Kim burnumu görür, maraqlanır, soruşur kim edib, hardadır. Yəni bir çoxsuna da tövsiyə də etmişəm hətta. Daha bir ayda şiş olmasına baxmayaraq estetik baxımından və yaxud nəfəs almaq baxımından çox-çox mükəmməl, çox yaxşıdır həqiqətən də. Mən şəkil belə göstərməmişdim. Sadəcə istədiyim burunu ifadə etmişdim ki, bu şəkildə istəyirəm, belə bir şey istəyirəm və istədiyimi birə-birindən də daha da qat-qat artığını mənə verdi. Firuz doktora da çox-çox təşəkkürlər edirəm və onun kollektivinə də minnətdaram ki, çox ideal bir kollektivi var.